Salam dəyərli izləyicilər, avqust ayının 7-si 2024-cü il tarixində olan yekun xəbər buraxılışımızı təqdim edirik. Azərbaycanda itkin düşən hərbçilərə görə həbs edilənlər var. 2 il əvvəl Laçında hərbçilərimizin itkin düşməsi ilə və bir neçə gün əvvəl meyitlərinin qalıqlarının tapılması ilə bağlı cinayət işi açılıb. Bu barədə hərbi prokurorun böyük köməkçisi, hərbi prokurorluğun mətbuat xidmətinin rəhbəri, baş ədliyyə müşaviri Firad Əliyev bildirib. Qeyd edilib ki, Azərbaycan ordusunun hərbi qulluqçuları Əsgərlər Məmmədov Fərid Əjdəroğlu və Abdullayev Firdosi Maisoğlunun 3 mart 2022-ci il tarixdə Laçın rayon ərazisində itkin düşmələri ilə əlaqədar hərbi prokurorluğun istintaq idarəsində istintaq aparılmış cinayət işi üzrə Babayev Təbriz Rasimoğluna cinayət məcəlləsinin 329.2.1, 329.2.2, 329.2.6 və 341.3-cü maddələri ilə Həməşəyev Talih Möhbətoğluna isə cinayət məcəlləsinin 341.3-cü maddəsi ilə ittiham elan edilib və iş baxılması üçün Füzuli Hərbi Məhkəməsinə göndərilib. Qeyd edək ki, hərbçilərimizin qalıqları bu ilin 3 iyul tarixində Kəlbəcər rayon ərazisində aşkar edilib. Qalıqların kimə məxsus olması dəqiqləşdikdən sonra avqustun 5-də onların ailələrinə bu barədə məlumat verib, onların donvurmadan deməli vəfat etməsi müəyyənləşib. Çox kurioz bir xəbəri sizə təqdim edirəm. Olmayan uşağa görə aliment alırmış. Astara rayonunun Kakalos Ailə Sağlamlıq Mərkəzi və Lənkəran rayon Mamusta ASM-in vəzifəli şəxslərinin qanunsuz əməlləri barədə daxil olmuş müraciət əsasında rayon prokurorluğunda araşdırma aparılıb və araşdırma zamanı həmin mərkəzlərin vəzifəli şəxsləri tərəfindən vətəndaş Könül Ağayevanın güya 2016-cı ildə uşaq dünyaya gətirməsinə dair rəsmi tibbi sənədlərə bilə-bilə yalan məlumatların daxil edilməsi, bunun əsasında sonuncunun mövcud olmayan həmin uşağa dair qanunsuz olaraq şəhadətnamə və şəxsiyyət vəsiqəsi əldə etməsi və qeyd olunan saxta sənədlərdən istifadə etməklə məhkəmə qətnaməsi əsasında xeyrinə aliment tutulmasına, nail olunmasına əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Astara rayon prokurorluğunda Cinayət Məcəlləsinin 313 vəzifə saxtakarlığı və 320.2-ci rəsmi sənədləri, möhürləri və s. bu hazırlama və istifadə etmə maddələrinə cinayət işi başlanıb, hazırda ibtidai istintaq davam etdirilir. Və Sənan mübarizəni dayandırdı. Yunan-Roma güləşçimiz Sənan deməli, yarım finalda bilirsiniz ki, məğlub olmuşdu Sənan Süleymanov və 3-cü yer uğrunda görüşdə də rəqibinə 5-6 hesabı ilə uduzub. Amma əslində yarım finalda isə sonuncu xal prinsipinə görə sadəcə rəqibinə məğlub olmuşdu və bilirsiniz ki, ilk görüşdə erməni əsilli idmançı ilə belə deyək, mübarizə zamanı zədələnsə də onun üzərində qələbə qazana bilmişdi. Bütün hallarda Sənan Olimpiadanı 5-ci yerdə başa vurur və təbrik eləyirik, kaş ki, medal da qazansaydı. 52 yaşlı kişi isə tüfənglə qətlə yetirilib və avqustun 7-sində saat 20 radələrində Xəzər rayonu Mərdəkən qəsəbəsində 1972-ci il təvəllüdü Xudaverdiyev Amin Cabbaroğlunun ov tüfəngi ilə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub, cinayət əməlini törətməkdə şübhəli bilinən 31 yaşlı Abdullazadə Ruhullah Cavanşiroğlu polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə saxlanılıb və ilkin məlumata görə hadisə şəxsi münasibətlər zəminində baş verib, araşdırma aparılır və hadisə ilə bağlı Xəzər rayon prokurorluğu da məlumat yayıb, saxlanılan şəxs barədə Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Bakı və İrəvan bu maddəni sülh müqaviləsindən çıxardı. Bakı və İrəvan Naxçıvanı birləşdirən marşrut da daxil olmaqla nəqliyyat kommunikasiyalarına dair maddənin sülh müqaviləsindən çıxarılması barədə razılığa gəlib. Bu barədə Ermənistanın Xarici İşlər Nazirliyinin sözçüsü Ani Badalyan qeyd edib, bununla belə o marşrutların açılmasının Ermənistanın regionda sülh və iqtisadi inkişafa dair baxışı və gündəliyinin mühüm hissəsi olmaqda davam etdiyini bildirib. Və digər bir məlumata da keçid almaq istəyirəm. Patron tumlarının içərisindən ölü siçan çıxıb, belə bir məlumat yayılıb sosial şəbəkələrdə, dəyərli izləyicilər, və görüntülər də var bununla bağlı. Məsələ ilə bağlı Vəkiloğlu MMC-dən məsələni təkzib eləyiblər, amma Qida Təhlükəsizliyi Agentliyindən isə qeyd olunub ki, hazırda bu məsələ agentlik tərəfindən nəzarətə götürülüb, məlumat sosial şəbəkələrdən götürülərək araşdırmalara başlanılıb, araşdırmanın nəticəsi barədə ətraflı məlumat veriləcək. Parisdə isə kokain alan idmançı həbs edilib, söhbət
deməli ölkəsinin 33 xokkey üzrə olimpiya yığmasını təmsil edən Thomas Craig-dən gedir. O narkotik maddə alan zaman saxlanılıb. Və daha bir idmançımız deməli Qaşım Magomedov finala vəsiqə qazanıb, taekwondoçumuz və 58 kiloqram çəki dərəcəsində mübarizə aparır. Qaşımın finaldakı rəqibi Cənubi Koreyalı Park Tae-jon olacaq və görüş eləyib bu dəqiqələrdə başlamalıdır. Dəyərli izləyicilər, hələlik bu qədər, növbəti buraxılışda görüşənədək.